Türk malı adına gəlir. Baxın, fikir verin. Fikir verirsiniz nələr? Bunu usta özü gecələ tapır. Hansı? Fikir verirsiniz. Bağlantılara baxın. Bəli. Belə şey olar. Ay xanım, sən haqsızlar da, sən nədir lanı? Buna çəkir. Araz Məmmədov adlı şəxs Larenza mebel salonundan 10 min manat məbləğində mebel aldığını və sonradan evinə gətirilən mebelin kataloqdakı sifariş olmadığını deyir. Şikayətçi bununla bağlı mebel dükkanına məlumat versə də ona mebelin dəyişdirilməsinin və qaytarılması mümkün olmadığını deyiblər. O, həmçinin ona kataloqdan seçdiyi mebelin Türkiyə istehsalı olduğunu bildirdiklərinə, lakin evinə gətirilən mebelin yerli sexdə hazırlandığını və defekt olduğunu söyləyir. İyun ayının 6-sı, 7-si bura pul plaç eləmişəm, 10 min pul alıblar məndən. Deməli, iyun, avqust, sentyabr ayının 5-də, 10-da mənə mebel verməli idilər. Ondan sonra bir neçə ay məni ləngidiblər, toyu təxtilə salmışam, yəni qıza cehiz qoşmalı idim ona. Toyu bunlara görə 2 dəfə təxtilə salmışam, məni aldadıblar. Yenə Türk malını mənə görsədiblər, bu da Instagram səhifə ilə gəlmişik bura. Türk malını bizə görsədiblər, sonra bizə məlum olub ki, şeyx malıdır, burada düzəlib. O malı da bizə toy olandan 15 gün sonra o malı gətiriblər. Veriblər bizə yarımçıq, tam şəkildə yox. Ustanı göndəriblər bir həftədən sonra, özləri oyun qurublar biz üçün də. Ustanı da göndəriblər bizə bir həftədən sonra. Bir həftədən sonra usta gəlib, meybəli biraz yığıb, deyib, qardaş, bu bizlik deyil, çıxıb gedib. O gündən bu günə qədər, qardaş, məni aldadırlar bunlar. Gəlirəm, mən buranın müdürüyəm, qardaş, baxışda belə oldu, elə oldu. Sonradan atır boynundan, hansı ki alıb ki, buranın işçiləri, qızlar bizim qabağımıza çay gətir, həmin müdürün qabağına. Səhərsi gün gəlirəm, deyirəm, filankəs müdür mənə söz verdi ki, biz sənin axşama pulu qaytarırıq, sabahdan meybəli sənin evindən yığıb aparırıq. Aldadır, deyir o kimdir ki, o kimdir ki? Mən meybəli qaytarmaq istəyirəm, qaytarıb gətmişəm, özləri yığıb aparmırlar, yarımçıq meybəli. Mən bunun üstündən yuxarıda, üç dükkan yuxarıda başqa meybəli götürmüşəm nisiyə, ki burada 10 min pulum yatır, bunu götürüb ora qoymalıyam. Polisə 102-yə məlumat vermişəm, biz də o işə baxmırıq. Çəkiliş zamanı salona daxil olan bir müştəri də mebel salonundan şikayətçi olduğunu deyib. Elçin Ağayev adlı şikayətçinin sözlərinə görə o da bir müddət əvvəl Larenza mebel salonundan mebel sifariş verib, lakin evinə gətirilən mebelin ölçüsü onun sifariş verdiyindən fərqli olub. Həmçinin o yeni adı ilə aldığı malın defekt çıxdığını və rənginin töküldüyünü bildirir. Nə oldu? 20 gün öncə boşalmadılar. Mal sifariş elədim. Dedilər ki, bu qədər ödəniş olmalıdır. 1000 manat ödəniş edəmədim. Yarı pulun ödəniş elədim. Dedim ki, mənim malım 20-sində hazır olsun. Nəysə, remontla bağlı biraz ləngimələr baş verdi. Ayın 26-sı günü köç idi. 26-sı günü mən zəng vurdum ki, mənim malım göndərilsin. 26-sı günü müəyyən bəhanələr olundu, malım göndərilmədi. 27-si gündə söz verildi, 27-si də göndərilmədi. 27-si saat 9-da mal çatdırıldı, amma deyilmişdi ki, ustanovka olacaq, ustanovka olmadı. Gəldi, malım da gəldi, sifarişim də gəldi. Dolabın ölçüsü dediyimdən, yəni artıq oldu, düz gəlmədi. Onu da qoyduq bir-bir ara. Dünənlərim mən işdən gəldikdə gördüm ki, mənim malım bütün defekt. Konkret, yəni ki, insan aldatmaq deməkdir. Bütün şkafların örtülməsində zazor, kuplarında problem, ayaqları cızıq-cızıq. Yəni ki, bu insan aldatmaqdır. Məsələ ilə bağlı qarşı tərəfin mövqeyini almaq istədik. Administrator içəridə çəkişə icazə versə də, müdürlə əlaqə saxlamağın mümkün olmadığını və şikayətçilərin məsələnin hüquqi yolla həll etməli olduqlarını dedi. Özəl sifarişi verdi, mənim özü oranda istəyir. Yəni, modul qarədəndir, amma özü oranda yazılı var, sənət var, sübut var. Bizim heç bir problemimiz olmuyor müştəriyirəm. Hal-hazırda müştərinin bizə 5 min manat borcu var. Ödəməkdən yayınır. Verim deyib, şurası mı orası verir? Verin bir sərəqəyə saxlayaq. Olar mı? Gitmişsiniz. Ciddi tanrıya, ciddi qalın mahalli olunacaq.